Çok sağ olun. Bertrand Russell. Aslında çok maraqlıdır ki, mənə gəl bir maraqlı böyle bir fəlsəfə icması formalaşır yavaş-yavaş. Maraq artır. Bu çox yaxşı şeydir aslında. Yəni sosial və siyasət fəlsəfəsinə məncə daha çox biz diqqət göstərməliyik, daha çox yəni düşüncə üzərində işləmək doğrudan da çox vacibdir. Bertrand Russell 1872-ci ildə İngiltərədə anadan olmuşdur. Wales'də anadan olub və çox zadəgan, belə aristokrat bir ailədən gəlir. Babası James Russell İngiltərənin baş naziri belə olmuşdur Bertrand Russell'ın. Çox gənc yaşlarında amma yəni faciəvi hadisələr baş verir və atasını və anasını itirir Bertrand və ondan sonra nənəsi ilə böyüyür və nənəsi də çox konservativ bir qadın olur və onun yanında böyüyür və o vaxtki xatirələrini yada salanda deyir ki, mən çox vaxt özümü öldürmək istəyirdim. Yəni intihar etmək istəyirdi. Çünki bir iki şeyi mənə öyrədirdilər. Biri din idi, biri riyaziyyat. Riyaziyyata görə deyir, mən həyatda qaldım. Yəni din o qədər bezdirmişdi ki, bunu. Riyaziyyat da şərtli qəbul edirdi o. Hə. Aksiyomalara inanmaq lazımdır demişdi qardaşı. O da dedim, vəqiqətin adamı, bu təbiiyyətdir. Ümumiyyətlə Bertrand Russell məntiq, dil və riyaziyyat, yəni Wittgensteinla bunlar fərqli bir xətt götürürlər. Yəni analitik fəlsəfə yolunu açırlar və düşünürlər ki, daha çox məntiq üzərində işləmək lazımdır. Dilin imkanlarını araşdırmaq lazımdır. Bəzi şeyləri dəyişmək lazımdır. Və riyaziyyat da buna kömək edir. Yəni bu məntiqi fikirlərini, məntiqlə bağlı olan dünya görüşünü formalaşdırmaqla riyaziyyat buna kömək edir. Yəni çox rəngarəng bir şəxsiyyətdir yenə də Bertrand Russell. O həm siyasi aktivizmlə məşğul olur. 3 dəfə cinayət işi açırlar buna. İkisində bu hətta həbsdə yatır. Biri 6 ay olur. Bu 1-ci Dünya müharibəsindən sonra 2-ci Dünya müharibəsi vaxtı Britaniya Amerikanı dəvət etmək istəyir ki, gəlsin Britaniya tərəfdən vuruşsun. Bertrand Russell buna qarşı çıxır və başlayır hər yerdə bu haqda danışmağa. Etiraz edir buna və bunu həbs edirlər. 6 ay həbsdə yatır və orada riyaziyyatla bağlı böyük bir əsər yazır 6 ay ərzində. Yəni bizim keçmişdə və gələcəkdə həbsdə yatacağımız insanlar üçün çox yaxşı bir stimul ola bilər Bertrand Russell'un həyatı. İkinci dəfə çox yaşlı vaxtlarında 80 yaşın yox, deməli 1872-1970 çox uzun həyatı olubdur əslində Russell'ın 100 ilə yaxın yaşayırdı və 80 yaşında hardasa bunu həbs edirlər. Və bir həftə həbsdə yatır 80 yaşında. Niyə görə həbs edirlər? Bu dünyada nüvə silahının yayılmasına qarşı deməli etirazlara qoşulur Londonda və bunu yenə həbs edirlər. Çox maraqlı bir belə personajdır Russell doğrudan da. Çox gülməli bir insandır. Son dərəcə bunun güclü yumor hissi var idi və bunu çox zaman dəvət eləyəndə televiziyalara çox gülməli şeylər danışırdı. O vaxt televiziya təbii ki, təzə yaranmağa başlayırdı. İki əsas, məsəl üçün, mənim oxumamda iki əsas mövzu xətt var Russell'da. Birincisi, iqtidar məsələsi. Bu kitabı məsləhət görərdim Russell'ın iqtidar və ya güc kitabını. Çox maraqlı kitabdır. Ümumiyyətlə, bəşəriyyət tarixində iqtidarın
cilovlanması. Əsas məqsəd deyir, bu olmalıdır. Ki, belə başı bozuq, yəni özü istədiyi şeyi eləyən bir iqtidar demək olar ki, bütün insan cəmiyyətlərində mövcuddur və əslində insan cəmiyyətinin və insanın əsas həyat məqsədi bəlkə də elə iqtidara nail olmaqdır. Yəni ki, söhbət ancaq deyək ki, hökumətdən getmir, həm də dominant olmaq. Yəni, hətta iki insan varsa, biri dominant olmağa çalışacaq həmişə. Və bunu necə idarə etmək olar? Yəni, bunun üzərində uzun-uzun düşüncələri var Russell'ın. Russell deyir ki, demokratiya demək olar ki, hal-hazırda Churchill'in dediyi kimi yeganə həll yoludur. Amma təəssüf ki, demokratiya da həll etmir bu iqtidarın cilovlanması məsələsini. Çünki ola bilər ki, daxilən demokratik bir hökumətiniz olsun, amma məsəl üçün 19-cu əsrin sonu, 20-ci əsrin əvvəlləri Britaniyada demokratiyadır. Amma bu müddət ərzində Britaniya İrlandiyaya qarşı çox qəddar müdaxilələr edir, yəni İrlandiyadakı hərəkatları bastırır və s. Yəni, repressiv ola bilər demokratiya. Azlığın hüquqları çox önəmlidir. Yəni, əgər azlığın hüququnu qoruya bilirsə demokratiya, o zaman bu iqtidarın cilovlanmasında bir həll yola bilər. Digər tərəfdən yox. Və ikinci əsas mövzu, Bertrand Russell'ın ciddi şəkildə ateist olması. Və 1926-cı ildə, 27-ci ildə Londonda dünyəvi cəmiyyətdə Bertrand Russell'ın məşhur bir çıxışı var. Və sonradan onu yazırlar, sonra 50-ci illərdə bu çap olunur və bütün dünya yayılır. Çıxışın adı sonradan belə qoyurlar ki, niyə mən xristiyan deyiləm? Və orada niyə xristiyan olmadığını izah edir. Və çox maraqlı arqumentlər. Yəni, bütün dini, dinin doqmaları ki var, hərəsini bir-bir oturur, incəliyir və sübut edir ki, birincisi Allah yoxdur Russell'a görə və Allahın olmağına inanmaq insanın qorxularından irəli gəlir. İnsan özün çox təhlükədə hiss edir hər zaman və ona görə də bu qorxudur. Əslində, həm iqtidar, həm Allah deməli, anlayışı Russell'a görə qorxudan ancaq yaranır. Yəni ki, başqa bunun izahı yoxdur. Russell deyir ki, dini düşüncənin əsas arqumentləri, dogmalarından biridir. Məsəl üçün, hər şeyin əvvəlində Allah var. Və Russell məntiqlə hər şeyi anlamağa çalışır. O, tamamilə belə pozitivist bir yanaşmadır. Ancaq rasional şəkildə anlamağa çalışır. Deyir ki, əgər biz bu məntiqlə, bu arqumentlə gediriksə, yəni hər şeyin əvvəlində nəsə var. Hər şeydən əvvəl nəsə var. Onda Allahdan əvvəl də nəsə var. Və bu şəkildə xırdalayır. Yəni ki, çox maraqlı. Məsəl üçün, niyə insanlar İsa Peyğəmbəri ciddi şəkildə tənqid edir Russell? Deyir ki, İsa Peyğəmbər çox dözümsüz bir mövqe ortaya qoyur. Məsəl üçün, deyir ki, o insanlar ki, dinə gəlmirlər, onlar cəhənnəmə gedəcək, yanacaqlar və s. Yəni ki, onlar lənətlənmişdilər. Və deyir ki, bu çox ciddi bir dözümsüzlüyüdür və bizim fikrimizlə razılaşmayan insanlar, bizim söylədiyimizi bəyənməyən insanların cəzalandırılmasına gətirib çıxardır. Və sonradan da deyir ki, xristiyan dininin ən çox yayılmış vaxtında milyonlarla insanlar işgəncədən keçir, inkvizisiyadan keçir. Nə qədər qadınlar, milyonlarla qadınlar yandırılır ki, onlar ifritədirlər. Və bu da deyir ki, həmin o düşüncədən gəlir. Həmin o düşüncədən gəlir ki, əsasında o durur ki, o vaxt İsa deyib ki, yəni bizdən olmayanlar gedəcək cəhənnəmə. Və bu cəhənnəm anlayışını
çox şeydir. Deyir ki, bu çox yanlış, çox səhv bir konsepsiyadır. Yəni ki, bir insanı daima qorxu altında saxlamaq, hər zaman bunu, yəni ki, cəhənnəm. Yəni, deyir, bu necə bir ideoloji, necə bir dünya görüşüdür ki, belə bir qorxu üzərində qurur. Yəni ki, çox qəddar bir şey. Və mənəviyyat məsələsinə gəldikdə, yəni orada bu arqumentlərə cavab verərək deyir də bunda. Yəni ki, deyir ki, məsəl üçün, insanlar niyə dinə gedirlər? Çünki orada mənəviyyat var. Amma deyir ki, məsəl üçün, dinin qoyduğu mənəviyyat, xristiyan dininin qoyduğu mənəviyyat çox dar bir çərçivə içindədir və adətən o mənəviyyat elə bir mənəviyyatdır ki, məsəl üçün, insan xoşbəxtliyini nəzərə almır. Yəni, məsəl üçün, bir misal çəkir, deyir ki, düşünün ki, gənc bir qızdır, evlənib də bir kişi ilə və bu kişidə siflis var. Və katolik kilisəsi qadağan edir boşanmağı. Və bu qadın tək özü üçün təhlükə yaratmır bu hərəkəti ilə və ya hərəkətsizliyi ilə boşanmaq imkanı olmamalı. Həm də ki, gələcəkdə bir uşaq da olacaq, bu da sifilitik uşaq olacaq. Yəni, deyir ki, bu hansı mənəviyyətə bunu yazaq? Rastan çox maraqlı bir, gülməli bir epizod var. Ondan soruşurlar ki, siqaret çəkmək haqqında nə düşünürsünüz? Deyir ki, siqaret çəkmək, deyirlər ki, siqaret çəkmək ziyandır, insan ölür və s. Amma deyir, mən məsəl üçün 70 ildir çəkirəm. Böyle intervü verir ki, mən 70 ildir siqaret çəkirəm. Yəqin arasında bilmem, 10 yaşında siqaret çəkirəm. Və deyir ki, siqaret nəyin ki, məni öldürmədi, hətta bir dəfə mənim həyatımı xilas elədi. Soruşla ki, necə oldu bu? Deyir ki, samolyotla uçurduq harasa, Norveçə uçurdu deyəsən Londondan, Osloya və o vaxtlar, deyir, samolyotun bir hissəsində siqaret çəkilən yer idi, bir hissəsində siqaret çəkilməyən yer. Arxa tərəfi siqaret çəkilməyən yer idi. Məndən soruşdular ki, bəs siz harada oturmaq istəyirsiniz? Mən dedim ki, mən siqaret çəkməsəm ölərəm. Ona görə mən siqaret çəkən yerdə oturmalıyam. Buna siqaret çəkilən yerə verirlər. Yolda bu təyyarə qəzaya düşür. Və deməli, təyyarənin arxa tərəfi tamamilə yanır, məhv olur və bütün siqaret çəkməyən adamlar ölür. Rasıl deyir ki, siqaret deyir, mən bu yol.